Reala baxırsınız. Bugündən etibarən 50 yaşından yuxarı şəxslər peyvənd olunurlar. Biz hazırda bir sayılı şəhər poliklinikasındayıq. Burada da vətəndaşlar müraciət edirlər. Təbii ki, ara məsafəsi qorunmaq şərti ilə onlar burada peyvənd olunmaq üçün gəliblər və qeyd edək ki, peyvənd otaqları da ayrılıq xüsusi olaraq və birinci təbii ki, onlar qeydiyyatdan keçirlər. Daha sonra isə bu otağa daxil olaraq əgər səhhətləri ona yol verirsə, onlar üçün peyvəndləmə prosesi başlayır. Hazırda da bir xanım burada az sonra peyvənd olunacaq və könüllü şəkildə təbii ki bu peyvəndləmə prosesi aparılır. Bəli, yekunlaşdı. Çox az bir zaman içərisində baş verən bir prosesdir. Xoş gördük və istəyərik ki, bu poliklinikaya müraciətlərlə bağlı soruşaq, vəziyyət necədir? Təbii ki, könüllülük prinsipi qorunur. Necədir, müraciətlərin sayı çoxdurmu? Əsasən, bugün 50 yaşına yuxarılar müraciət etməlidir. Bəli, bugündən başlayaraq biz başlamışıq 50 yaşına yuxarı əhalində vaksinasiya edirik. Ümumiyyətlə, belə əhalimiz 65 yaşda yuxarı olan əhalimizin arasında da çox idi müraciət edənlər. Xəstələrimizin sayı çoxdur, müraciət edənlərimizin sayı çoxdur. Hamı keçir, yaxşı keçir peyvəndləməni. Heç bir bu, yanaşı bir problem yaranmır. Heç bir pasiyentə biz görməmişik, bir problem görməmişik, rastlaşmamışıq hələmki şükür. İndi hər bir xəstəni əyləşirlər, xəstələr yarım saat gözlədirik, bizim yanımızda olurlar. Ondan sonra yola salırıq, gedirlər evlərinə. Təşəkkür edirik sizə. Elə istəyərik ki, burada hazırda bir dəqiqə bundan öncə Peyvənd Allah xanımdan soruşaq. Necə istəyirik sizə? Əla. Necə oldu müraciət eləmək qərarına gəldiniz? Yaşınızı bir də... Eşitdim ki, 65 yaşında gəliyirlər. Ona görə qızım onlayn müraciət elədi. SMS gəldi, biz də gəldik. Təşəkkür edirik sizə. Və beləcə bir sayı şəhər poliklinikasında burada da peyvəndləmə uğurla davam etdirilir və qeyd edək ki, intensiv olaraq vətəndaşlar bugündən etibarən ələ xüsusda 50 yaşından yuxarı şəxslər müraciət eləməyə başlayıblar. Peyvəndləmə vaksinasiya prosesindən ən son məlumatları sizə çatdırmağa çalışdıq. Xəbər olan tələbatınızı reallıq edin.